İlk növbədə hər bir izləyicimizi salamlayır və kanala abunə olmanızı xahiş edirik. Nəzərinizə çatdırırıq ki, bugündən Reallıq TV internet televiziyası fəaliyyətə başlayır. TV-nin rəhbəri isə tanınmış jurnalist İkram Rəhimovdur. İnternet televiziyamız hər gün gündə 2 dəfə olmaqla ölkədə və dünyada baş verən son hadisələri və araşdırmaları diqqətinizə çatdıracaq. Bizim məqsədimiz sizin qarşılaşdığınız problemləri işıqlandırmaq və dövlət qurumları qarşısında qaldırmaqdır. Reallıq TV sizin internet televiziyanız olmaqla vətənə, dövlətə və xalqa xidmət edəcəkdir. Ümid edirik ki, televiziyamız tezliklə ehtimadınızı qazanacaq və dəstəyiniz ilə geniş izləyici auditoriyasının sevimli ünvanı olacaqdır. Hər gün 2 dəfə olmaqla görüşünüzə gələcək. Reallıq TV-nin yayımladığı verilişləri saat 15:00 və axşam saat 21:00-da izləyə bilərsiniz. Sizə uğurlar arzulayır və kanala abunə olmanızı xahiş edirik.